Naxçıvan Muxtar Respublikası Daxili İşlər Nazirliyində kadr dəyişikliyi edilib. Müvafiq əmrlə Naxçıvan Muxtar Respublikası Cuxa rayon polis idarəsinin rəisi polis polkovnik leytenantı Şərif Hüseynəliyev tutduğu vəzifəsindən azad olunub. Hazırda rəis vəzifəsini polis idarənin rəis müavini polis mayoru Elməddin Zeynalov icra edir. Qeyd edək ki, işdən çıxarılan Şərif Hüseynəliyev bir müddət bundan əvvəl vəzifəsindən azad olunan Naxçıvan Muxtar Respublikası Daxili İşlər Naziri polis general leytenantı Fazil Ələkbərov tərəfindən rəis təyin edilmişdi. Thank you.